Hakim Yeni Azərbaycan Partiyasının fevralın 8-də 6-cı qurultayı keçirilib. Qurultayda Prezident İlham Əliyevin elan etdiyi növbədən kənar seçkilərdə namizədlik məsələsinə baxılıb. Hazırki Prezidentin yenidən namizədliyi irəli sürülüb və yekliliklə qəbul edilib. İlham Əliyev bu il 4-cü dəfə Azərbaycan Prezidentliyinə namizəd olacaq. 2003-cü ildən bu vəzifədə olan Əliyev bu il yenidən seçilsə, Konstitusiyadakı dəyişikliyə əsasən növbəti 7 il prezidentlik edəcək. Beləliklə, o, ölkəni 23 il idarə etmiş olacaq.